Xocavənddə 4 polisin həlak olmasına səbəb olan terror aktını törədənlər saxlanılıb. Unikal xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Qeyd olunub ki, sentyabrın 19-unda Əhmədbəyli Füzuli Şöy yolunun 58-ci kilometrliyində və Xocavənd rayonunun Tağaver kəndi ərazisində yeni inşa olunan tunel yolunda minalar yerləşdirərək 2 mülki şəxsin və 4 polis nəfərinin həlak olması ilə nəticələnən terror əməllərinə qanunsuz mütəşəkkil silahlı birləşmənin tərkibində iştirak edərək törətməkdə şübhəli bilinən müvafiq şəxslər həmin antiterror tədbirləri zamanı, yəni 20 sentyabr 2023-cü il tarixində tərk silah edilərək saxlanılıblar.